Salam değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. İstəyirəm ki, Tolikdən danışım sizə. Deyəcəksiniz ki, bu nə bəladır, nə zibilə düşmüşük bu. Bilər blogerlər niyə görə müğənnilərdən, şov biznes əhlindən danışırlar. Bilirsiniz ki, mən heç vaxt yəni söyüş söyməmişəm. Amma məcburam ki, bu şəhidlərimizə edilən hörmətsizliklərlə bağlı, qazilərimizə edilən hörmətsizliklərlə bağlı ağzımızı pozaq. Çünki bu show business əhli və bu rejim bu dildən anlayır. Baxın, deməli, Tolik bir canlı eləyib qazimizlə və qazimizi təhqir edir. Necə olub? Gəlin, həmən videonu izləyək sizinlə birlikdə. Ve ondan sonra Tolik öz cevabını alacak. Buyuraq, hamımız bir yerde izleyek. Zili koy qırağa, zili ben almayacağım. Zili sana alacaklar, cemaat alacak, ben yok. Ha, Ali. Ali. Bilirsin bu nedir? Bilmirsən, Kültəpə. Təzə telefonlar var ya, iPhone 12. Ən axırıncı telefonlar. Görsən qət təzədir, məndə olandan. Görsən açılmıyor. Ayın birinə cən danışdım, bunu sənə verəcəm. Ayın bir... Deməli, əz Azərbaycanlılar. Bu Tolik... Qazimizə yardım eləmək istəyir. İndi ola bilər yanına mərmi düşüb, snaryat düşüb. Yəni, qorxudan insanın dili tutulur. Yəni, onun o qədər güclü şuası olur ki, yəni reaksiyası olur ki, insanın qulaqları batır da. Yəni, ona görə sənin ağzın açıq qalmalıdır ki, o girdiyi an oradan da çıxar, ağızdan çıxar. Yəni, bağlı olduğu zaman yəni, dilinin də küsurlar yanına bilər. Kəkəliyə bilərsən, belə danışmaq qabiliyyətini itirə bilərsən. Və qazi qardaşımız bu günləri həmən bu danışıq, belə deyim də, danışa bilmir. Və bu günləri bu Tolik çıxır, iPhone-la, 12-lə alladır başını ki, sənə hədiyə verəcəyəm. Hə, Tolik, nə məsələdir? Sən niyə cavan oğlanı təhqir eləməlisən? Sən kimsən axı? Günah səndə deyil. Valla günah səndə deyil. Mən artıq sizləri bezmişəm. Oca belə söyməkdən. Günah səndə deyil ki. Günah bu hakimiyyətin başında duran İlham Əliyevdədir. Mehriban Əliyevadadır. Bax, belə deyilsən, qazimizə. Kül sənin başına. Bax, kül İlhamla Mehribanın başına. Sənin kimi... Üzdən İraqlara bu xalqın iki dəskərlərini möhtaz edib. O, belə deyim də, qazimizin yanında, əskərimizin yanında, orada ortada bir oğlan deyənib, orada gülür. Sən niyə gülürsən, qaqaş? Hə? Mənim əskərimi, qazimi təhqir edir bir üzdən İraq. Sən niyə cavab vermədin orada? Arxada deyana, qardaşım, mən fikir verdim. Bəlkə nəsə ürəyindən keçdi demək istəyirdi. Tolik, keçmişi unutma da. Yaxşı. Hamı bilir də sən kimsən. Mən də bilirəm, sən Mehriban Əliyevanın lübimçikisən. Leyla Əliyevanın lübimçikisən. Bəs bu sənə ixtiyar verirmi ki, sən qazını təhqir eləyəsən? Hə? Sənin belə deyim də, atoğu təhqir eləsən burada xoşva gələr. Əlbəttə xoşva gəlməz. Təsir eləyər də sənə ki, mənim atamı niyə söydün? Və sənə sual edirəm. Mənim qazimi niyə təhqir edirsən? İnsan danışa bilmir də. O da istəyir ki, bu dağa danışsın. Uşaq deyil, bu başına konfet verib alladasan. Bu artıq yetkinliyin yaşına çatıb, İnsan müharibə görüb və gəlib evinə sağ salamat. O gün olsun bütün əskərlərimiz sağ salamat gəlsin öz evinə, eşiyinə, ailəsinə, uşağına, anasına, atasına qoşsunlar. Bu sənə ixtiyar vermir ki,
Sən onu təhqir eləyəsən. Canlı efirə çıxardırsan, bunu belə deyim də apublikovat edirsən, yəni ictimailəşdirirsən və özünə xal qazanmaq istəyirsən. iPhone 12 verəcəm sənə. Nə gündəsən, ay tolik sən. Dedim də, səndə günah görmürəm mən. Bu xalqı belini qıran bu rejimdə günah görürəm. Mənim əskərlərimin büyünləri sənin kimi üzdən İraqlara möhtac eləyən rejimdə görürəm. Bir gün Şəbnəm çıxır, konsert verir. O birisi gün Röya oradan gicdiyir. Büyünləri sən burada gicdiyirsən. Siz hansı dildə başa düşürsünüz deyin, sizi o dildə başa salaq ki. Ay, ay qadın, ay kişi, ay üzdən İraq. Bunu eləmək olmaz. Yaxşılıq eləmək istəsən, əcəb edirsən. Sən mənim qazimə təhqir eləyə bilməzsən. Əgər təhqir edirsənsə, o təhqirin cavabını almalısan. Eşitdin, Tolik? Ağıllı ol ki, peçva odunlar gəlməsin. Ay Allah şükürün, nə bilim, nəyi? Özünüz başa düşdünüz də, dırnağı aldı, da dedim indi. Cikkildəşir Süseyi orada. Allah şükürünə, bayram nurluyuna, bir yüz gedirsiniz, bir yüz gəlirsiniz. Ağıllı ol. Ağıllı ol və bir də beləncə quşlama. Quşlasan, quşxanı o dağılacaq. Bəyənin və paylaşın, əziz izləyicilər. Süntəbə kanalına abunə olun.